Kandan bir kişi olup burada güllerlenmiş. Arasına iki magazin şerefsizler patlı olmamıştır. Sersen 8. yıldan başlayan münakişə davam etdikçe get-gede kızışmaya başladı ve kümeller bizim Qaradağlı kəndindən başladılar ölümler etmeye, yani qətlə getirdiler. 90-cı ildə Qaradağlı kəndindən mebel maşını ilə, mebel daşıyan maşında 3 nəfər, ikisi Füzulidən olmaqla, biri bizim kəndinin sakini Xandəmir kişi Ağdam rayonuna gedərkən, bax burada maşını güllə ilə vurub dayandırıb, onların üçünü də aparıb, bax, o istiqamətdə, bax, orada güllələmişdilər. Hər üçün orada güllələmişdilər. Qaradağlı kəndinin ilk şəhidi həmin Xandəmir kişi olmuşdur. Həmin bax bu ərazi Ağkənd kəndinin ərazisidir. Bu ərazidə də həmin 3 şəxsi qətlə yetirmişdilər. İndi baxıram mən qəbristanlıqda qəbristanlıq qalmayıb, hamısı daşları sındırıblar, pis günə qoyurlar. Burada bizim 17 şəhidimiz dəfn olub qəbristanlıqda. Ata-babalarımızdan əlavə olaraq bu münaqişə dövründə 17 şəhidimiz dəfn olunub. Onlardan 6-sı burada yan-yana dəfn olunub. Bunlar hansı ki, Bərəndəli kəndi dediyimiz yerdə mal fermasında işləyən işçilər olub və bunları gecəykən düşmən mal fermasında işləyən işçiləri bir evin içində hamısını sistə qranatla, avtomatla güllələyərək sonra odvurub yandırmışlar. Həmin bax bu 6 nəfər ki, bunlar yan-yana burada dəfn olunub. Tam dağıdıblar, yəni heç nə görmürəm, bütün daşlar hamısı sınıb. Qara mərmərdən olan daşlar hamısı götürülüb aparılıb, qalan daşları da sındırıblar və qazıntı iş aparılıb buralarda. Bilmirəm o qazıntı işin nə işiymiş. O tutar daşları bizim özümüzün olub, onu da kəsib. Əhalisini şəhid edib, qalanımızı durub götürdülər. 1992-ci il 17 fevral hadisələrində mən və həmkəndlilərimiz döyüşə-döyüşə burada şəhid verərək bizi əsir götürdülər və Xankəndinə apardılar. Xankəndində ermənilər bizə olmazın, əziyyətin, olmazın, zülümün döyürdülər, az-susuz saxlayırdılar. Yanımda 4 dənə həmkəndini döyə-döyə şəhid elədilər. Nəhayət 1992-ci il aprelin 10-cu günü əsirlikdən azad olundu. Ermənilərin tankının BTR-nin qabağına biz ancaq və ancaq avtomat və iş açılarla çıxdıq. Onların mənfuru idi ki, biz əsir götürülən vaxtı körpə uşaqları gətirib bizi düşmək qələmə verildilər. Və bizi döyərək torpaq bizimdir, bizim olacaqdır dedirdirdilər və biz onlarla heç vaxt razılaşmadıq. Şükür bugünkü günə də Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizin canı sağ olsun, Ali Başkomandanımızı bizim başımızın üstündən əksik eləməsin, əbədi prezidentimiz olsun. Şükür bu günə ki, öz torpağıma, öz kəndimə, öz anadan olduğum həyətə daxil olmuşam. Şükür bu günə. ...1988-ci ildən həmin bu düşmənlərimiz nümayişlərə başlayaraq Böyük Ermənistan xulyası ilə bunlar nümayişlərə başladılar. Həmin vaxtdan bax bu göründüyünüz Qaradağlı kəndi tam mühasirədə olan bir kəndi idi. Yəni bizim kəndin yaxın hissəsindən Xankəndiyə gedən magistral yol var idi. O vaxtdan 4 il müddətində Qaradağlı kəndindən onlar heç bir gün keçə bilmədilər. Çünki Qaradağlı kəndi onlara imkan vermədi. Ona görə də onlar Qaradağlı kəndindən qisası almaq üçün nə qədər çalışdılar, 4 il Qaradağlı kəndinin döyüşdülər. Axırıncı döyüşlər, tam döyüşlər BTR ilə, BMP ilə, yəni bu bəllidir ki, kimlərin BTR-i, BMP-sidir. Onunla kəndə hücum edərək, kəndi 4 gün kəndindən əhalini əsir götürə bilmədilər və 4 gündən sonra 17 fevral 1992-ci ildə artıq güllələr qurtarmış, öyüşə lazım olan heç bir silah qalmamışdır və 118 nəfərimizi əsir götürdü. Həmin əsirləri, yəni aldadaraq ki, biz sizi Ağdam ərazisinə keçirəcəyik, aparıb kətdən 3 kilometr aralıda
Bəli Bağı deyilən ərazidə, yəni Bəli Bağı da bizim Qaradağlı kəndinə məxsus olmuş bir torpaq olub. Yenə də neçə il bundan öncə həmin kəndin ərazisini erməni kəndinə birləşdirirlər. Həmin ərazidə cavanlar maşından çürərək 40-a yaxın cavanlarımızı orada güllələmişlər və təsərrüfat quyusunda bastırmışlar. Gəldim öz evimizin yerini tapa bilmirdim. Gəldim indi zulümlə çayın qırağına, çayın vaxtəsi ilə gəldim çıxdım evimizə. Dilxor adam belə, ətər qanım qara, baxırsan evimiz, eşiyimiz darbadan dağılıb, əsarəti yoxdur. Evimizin yolu da bərbat gündə, həməşə oturduğum skamekada, həməşə oturduğum yerdə, indi gəlib oturmuşam daşın üstündə, bekaf, ətər deyimi, əlim çarəsiz heç nəyə də çatmır. Allah bizim o şəhidlərə rəhmət eləsin. Qazilərimizə Allah kömək olsun. Ordumuza Allah kömək olsun. Ali başqanımız, komandamıza da Allah can sağlığı versin. Onun sayəsində biz gəldik bu yeri, yurdu yenə də tapdım. Həm həyəcanlanıram, həm də sevinirəm. Ermənilər həmən əsərlikdə bizim başımıza işgəncə verdiklərinin bu kəndimizə də veriblər. Kəndimizdən bir əsarət, heç nə yox. Bir evin, bir daşlarının yerləri də bilinmir. Hamısının darbadan dağıdıq var, vəhşiliklə.